Hanım ərinə əziyyət verə, incidə onu, qəlbini narahat eləyə, Allah onun namazını onunla qəbul eləməz. Allah onun ibadətini onunla qəbul eləməz. Allah heç bir salih əməli xanımdan qəbul eləməz. Ərinə əziyyət verən xanım, heç bir salih əməli onu qəbul olmaz. O xanım ki, əri onun əlindən əsəbidir. Ərinə əsəbləşdirən. Peyğəmbər buyurub, qadın öz ərinin haqqını əda eləməsə, öz ərinin haqqını əda eləməsə və ərini özündən razı salmasa, Allahı özündən razı sala bilməz. Belə deyil ki, qadın ərinə incidə, deyək ki, narazısan özün bilərsən, get özün, öz işindən məşğul ol. İncidə, onu narazı eləyə fikirləşə, qiyamətdə bu əməllərimlə Allah məndən razı olacaq. Peyğəmbər buyurur, əri qadından razı olmayana qədər Allah qadından razı olmasın.